Məhəmməd Füzuli adına Sumqayıt şəhəri 15 nömrəli tam orta məktəbdə Ulu Öndər, qüdrətli şəxsiyyət Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibəti ilə nümunəvi dərslər keçirilib. Tədbir iştirakçıları öncə, müəllim Sevda Bənnayevanın şagirdlərinin böyük şəxsiyyət şagirdlərin gözü ilə rəsm sərgisinə baxıblar. Daha sonra Fəridə Mikayılovanın rəhbərliyi altında, bəstələrdə yaşayan qüdrətli ömür xor kollektivinin ifasına qulaq asıblar. Sən elə bir zirvəsən ki, açıq dərsində çıxış edən məktəbin direktoru Elmira Yaqubova dahi şəxsiyyətin ömür yoluna nəzər salıb. Məktəbin müəllimi Ziya Şirinov keçirilən bu dərsin əhəmiyyətindən danışıb. Siyasət hökumdarı Heydər Əliyev mövzusunda keçirilən digər nümunəvi dərsdə məktəbin müəllimi Aybəniz Əskərova dahi şəxsiyyətin təhsilə göstərdiyi diqqət və qayğıdan danışıb. Şagirdlər çıxışlar edib şeirlər söyləyiblər. Xalqım üçün əbədidir. Seçdiyin yol qoyduğun yol dədə Heydər. Müəllim Pərvanə Abdullayeva fenomenal şəxsiyyət mövzusunda keçirilən dərsdə bildirib ki, ümummilli lider, dünya səviyyəli siyasi xadim Heydər Əliyev, çoxəsirlik dövlətçilik tariximizdə yeni parlaq səhifə açan nadir, bənzərsiz şəxsiyyətdir. Digər bir sinifdə Azərbaycanın böyük oğlu mövzusunda keçirilən nümunəvi dərsdə çıxış edən müəllim Günel Abdullayeva bildirib ki, məhz bugünkü firavan həyatımız Ulu Öndər Heydər Əliyevin gərgin əməyinin nəticəsidir. Azərbaycan xalqının yenilməz oğlu nümunəvi dərsində məktəbin müəllimi Ramilə Hudulova, ümumilli liderin 20-ci əsrin Azərbaycan xalqına bəxş etdiyi ən böyük tarixi şəxsiyyətlərdən olduğunu bildirib. Heydər baba nümunəvi dərsində məktəblilər şeirlər söyləyiblər. Sinifin müəllimi Leyla Nəsirova bildirib ki, Ulu Öndər Heydər Əliyev tarixi yaradan dahi şəxsiyyətlərdəndir. Heydər Əliyevin öz xalqına, vətəninə sonsuz sədaqəti, düşünülmüş və gərgin fəaliyyəti Azərbaycanın ictimai-siyasi həyatında yeni bir tarix yaradıb. İlnarə Musayeva qibdə ediləsi ömür nümunəvi dərsində çıxış edərək diqqətə çatdırıb ki, Ulu Öndər Heydər Əliyevin 2003-cü ildə xalqa müraciətində göstərdiyi inam və etimad ünvanı onun dövlətimiz, xalqımız qarşısında xidmətlərin miqyasını daha da genişləndirib. Hər il, hər ay, hər gün, hər dəm tarix boyu meydandasan. Mətanət Feyziyevə dahi rəhbər adlı dərsdə şagirdləri maarifləndirib. Sonda nümunəvi dərslərdə fəal iştirakçılarına görə müəllimlərə fəxri fərmanlar təqdim edilib. Şəmistan Fikrətli, İlbrus İsmailov, Dünya TV.